Növbəti dərsimiz əyləncəli məsələlərdir. Əyləncəli məsələlərdə biz qayıqçı məsələsi ilə tanış olacağıq və Hanoi qülləsi məsələsi, yenə də balon məsələsi, yəni bu məsələlərlə biz tanış olacağıq. Qayıqçı məsələsini biz aşağı sinflərdən keçmişdik. Yadınızdadırsa, belə bir formada idi qayıqçı məsələsində. Hansı ki, bir qayıqçı idi və canavar keçi və kələmiyə var idi onun yanında. Onları o biri sahilə keçirtmək lazım idi və bunun da blok sxemin, məsəl üçün, bax, çəkmək olar, hansı arzuluqla hərəkətlər eləsin, bu cürə blok sxemlə göstərmək olar və eyni qayda ilə həmin algoritmi də, məsələn, baxın, bir tərəfdə həm blok sxemlə verib, digər tərəfdə isə mətn formasında verib həmin algoritmi. Daha sonra şəkil formasında təsvirlə daha real bizim təsvir etməyimizdən ötəri həmin algoritmi bu formada da tətbiq etmək olar. İndi mən bunu sizə əyanə olsun deyə bir dəfə nümayiş etdirəcəm. Gördüyünüz kimi, baxın, növbəti dəfə canavarı aparır, keçini qaytarır geri və daha sonra kələmi aparır, keçini qoyur və geri qayıdır, keçini götürür və yoluna davam edir. Yəni, bu alqoritm, belə deyək də, keçinin və canavar və kələmin qayıqçı vasitəsilə çayın bir sahilindən digər sahilinə keçirmə məsələsidir. Sonra biz Hanoi qülləsi keçmişdik, hansı ki Hanoi qülləsinin bir mildən digər milə keçirmə qaydası biz 4-cü sinifdə eləmişdik və müəyyən uşaqlarda sinifimizdə əksər uşaqlar yəni bunu həll edib gətirmişdir. Hansı ki bir halqada 3 mildən istifadə etməklə keçirmək məsələsi var idi. Daha sonra belə muncuq məsələləri var idi. Hansı ki orta muncuqdan istifadə etməklə əvvəlki muncuqda hansı qaydada yerləşibsə, burada da həmin qayda ilə yerləşdirilmək olardı. Bundan sonra biz burada hansı ki balon məsələsi var, yenə də həmin məsələyə biz baxacaq və tərəzi məsələsi var ki, tərəzidə pulların çəkilməsi qaydası var ki, hansı formada tərəzidə çəkmək olar.